bu qədər maestro heç orkestrada yoxdur. Premier Liqada oynamış ən yaxşı yarım müdafiəçini seçirik. Lampard yoxsa Gerrard? İngiltərə tarixinin ən böyük mübahisəsidir bu və Gerrard sürüşmüşdü. Ona görə də mənim seçimim Lamparddır. Scholes yoxsa Kante? Kante'yi nə qədər çox istəsəm də, çox bəyənsəm də oyununu, onun əzmkarlığını, amma burada bir əfsanə var və Scholes. Mesut Özil yoxsa Kevin De Bruyne? Özil əslində öz prime'ından artıq enirdi və həmin ərəfədə Arsenala gəlmişdi. Realdakı Özil olsaydı 100% ki Özil və ona görə də Kevin De Bruyne. David Silva yoxsa Cesc Fabregas? Müasir City'nin sütunlarından olan Silva təbii ki rəqibsizdir. Lampard yoxsa Scholes? 11 dəfə Premier Liga çempionu olmuş Scholes 100% ki qalibdir. De Bruyne yoxsa Silva? 2 City'nin əfsanəsi və burada mənim seçimim Silvadır. Finala qalır Paul Scholes və David Silva. Final round. Fight! Silvanı nə qədər çox bəyənsəm də onun oyun stilini, oyun beynini, amma burada bir əfsanə yatır. Buradakı əfsanə futbolu bitirdikdən sonra 2 il sonra çağırılmış və yenidən Premier Liga çempionu olmuş Scholes'dur. Seçimim Scholes'dur. Bəs səncə ən yaxşısı kimdir?